Rövnəq Abdullayev ilə İlham Məmmədovdan üzr istəməliyən vəkil Aslan İsmayılov və AFF arasındakı məhkəmə çəkişməsinin apellyasiya mərhələsi yekunlaşıb. Qafqazinfo xəbər verir ki, bu barədə İsmayılov öz sosial şəbəkə hesabında məlumat verib. O bildirib ki, qərara əsasən AFF-nın prezidenti Rövnəq Abdullayevdən və vitse prezidenti İlham Məmmədovdan üzr istəməlidir. Vəkilin sözlərinə görə, AFF-da korrupsiya var dediyinə görə Bakı Apellyasiya Məhkəməsi müvafiq qərar çıxarıb. Qeyd edək ki, AFF Aslan İsmayılovu qurum barədə böhtan xarakterli məlumatlar yaymaqda, işgüzar nüfuzuna xələl gətirməkdə ittiham edərək 10 min manat təzminat tələb edib.